Evet dostlar, her zaman kimi yine taze bir güncelleme geldi. Birinci güncellemede neler geldi, neler geldi, hamsını. Birinci bu geldi, bak bu. Bunu ben full coinlisini satın almak fikrim var. Bunun full coinlisini. Bir tane de bu gelifte Volkswagen'in bir tane üyesidir bu da. Volkswagen minibüsdür bu. Herhalde dediğime göre bu Volkswagen'di. Çünkü böyle farlar böyle Volkswagen farları çünkü böyledi ona göre. Şimdi keçtik 3. sıradaki maşınımıza. Burada da siz heyecanlanacaksınız. Avtobus, evet. Evet, yaşıl avtobus var burada. Bu yaşıl avtobusu ben satın almışım. Bakın size göstereyim. Bakın. Sənan Baku avtobusu elədim bunu. Özümden bir şey uydurdum burada yine. Gəncə, Qubatlı, Bakı, Sumqayıt, Bərdə. Bunlar belə şəhərlərə aparır mənim avtobusum. İndi bunun içi də baxın belə bu şəkildədir. Yani inanamıram bunun için ne tər belə şəkildə olsa heç inanamıram. İçini nə tər düzəltdilərsə oha deyim ya oha. Nə tər düzəltdilərsə içini. Nəysə. 4-cü sıradakı maşınımız Coyni Merso. Bunu mən almışam. Tabi mən bunu bedavaya almışam. Baxın bedava. Alın sizə bedava Mercedes. Evet. Ben bura Mercedes logosunun quyruğunu da koymuşam ki geçek görürsün. Ve son olarak da Koenigsegg Jesko'nu almağı başardı. Bu Koenigsegg Jesko'nu ben biri almışam. Vallahi biri almışam bunu. 1615 iş bergirlik bir dənə Koenigsegg Jesko. İndi gedicek bunu test eləməyə. Yox, birinci mən avtobusdan başlamaq istəyirəm. Mən aldım birinci. Nə? Nəyi? Satır. Nəyi? Avtobusu? Jesko satır, Koenigsegg satır. Koenigsegg. İndi dostlar. Birinci avtobusu qeyd eləmək istəyirəm. Hə. Birinci dostlar avtobusu qeyd eləmək istəyirəm. Avtobusdan sizinlə bərabər bir dənə görev də eləmək istəyirəm. Baxın, qapı açılma özəlliyi də gəlibdir. Baxın. Baxın burada. Bunu dostlar, bunu siz bələdiyyə otobüsündə də eləyə bilərsiniz. Bələdiyyə otobüsündə də elə qapı açılma özəlliyi var. İndi bu qapını bağlayaq. Bir dənə görev alaq buradan. Buradan indi hansını alım? Buradan belə getsək, onda bu tərəfi. Onda çölə gedəcəm. Amma. Yaxşı onda hələ ki qısanı alım. Sizə göstərim də. Sonra ki duraq sistemə. İndi gözlə. İndi buradan gedirsən herhalde. Hə, bax burada. Burada bay yolcularımız var. Sizinlə bərabər mən bir sürüş eləmək istəyirəm. Aha, qapıları açdıq. Evet. Bağlayaq indi. Ala, nə oldu? Ala, yanına ilişdi. Bunu belə içdən sürsəniz məncə daha güclü olar. Bunu belə eləsəniz, hə. Ala. Gözə. Təzədən bura qayıtdım. İndi burada polis karakolu açılıbdı, bunu da sizə deyim. Tabi bilməyən yoxdur bu polis karakolunu. Bu güncələmə mən sizə deyim hamıya gəlibdi bu. Nə bilim daha, işte bəzilərinə də gəlməyə bilər. Çünki onlar betada deyil, hə? Mən belə betada deyiləm, amma mənə 3-cü gün gəldi. Ya sen betada değilsin. İndi. Burada şeyimizi saxlayaq. Avtobusumuzu.
Yerli pul. Sonraki durak İslam. Yani villa. Ya sen villa tarafa gelir kim gel. Oo, yolcularımıza bakak. Dayım sen. Sen saçın mükeldi. Saçın da dudaklılar da yani. Ben hemen mükellerle doğurmadım. İndi hedefimiz indi Gence'ye gidelim. Yok. Sungayt. Ya sen bizim bu yolcularımız Sungayt'a gitmesidir. Tamam başla. Size Sungayt'a yollayacağım. Özümden bir tane avtobüs markası eləmişim. Bu ne de la? Özümden bir tane avtobüs markası eləmişim. Niye göre elədim hiç bilmiyorum ben. Ne kadar? Yaşım yoktu. Yaşım yoktu. Ben de zaten yaşım yoktu. Ama la coin nedir? Evet. İndi ben villaya çatım dostlar. Evet dostlar, villaya çatdıq. Bura bir şey koy size. Şey bu kadardı. Ha, bu kadardı. Tamam, bir daha 6000 geldi. Tamam, 8 tane yolcu toplamış. 3 para cezasını çarpmamışız. 3000 dolar geldi. Ama ben bu dolarlara ihtiyacım yoktu. Çünkü 50 milyon pulum var. Neyse dostlar, ben indi teze gelen coin sanki koyu bir şey eləmək istəyirəm. Top speed eləmək istəyirəm ondan. Coin sanki coin'dan topidən top speed eləmək istəyirəm. Sonra teze gelen mevsisin özelliklerine bakacağız. Buna müddet bakacağız. Ana yolda eləyəcək tabii ki de bunu. Daha eləyəcək. Ana yolda eləyəcək. Bura çıxış yerdir. Hə. İndi bunun indi gedək top speed eləyək. Oy göşey. Bagaj açılır mı? Bundan arxa bagaj açılır. Çünki nəsə top speedə baxaq. Tamam. 300'dən gedir. İndi 300'dən gedir. Görə harda tıkanacaq. Yaşıl otobüs var idi. Alamadı. Rolex. Kimse Rolex çizib elədi. Rolex. Tamam. Doldurduq. Görə indi neçədə duracaq. Deməli 433-də tıkandı dostlar. Oyunun ən bərk maşını ən bərk maşını ikinci sıradadır. Oyunun ikinci sırada ən bərk maşını deməli Koenigsegg Jazz qoymuş. Son dəfə belə drift edəyək. Zaten yıkayacaq bunu. Oy, nə qəşə drift. Allah, iki təkər qaldı dedim. Nəsə. Deməli bunun top speedi 433-dür. Təbəli o, deməli oyunun ən bərk ikinci maşınıdır bu. İndi geldik indi bizim Merso'ya. Görək bizim Merso'ya neler gəlibdi. Evlərə gedim hemen. Yaxşı, mən evə gedəcəm. Bu arada dostlar, mən bu Mercedes haqqında bir short çəkməyə fikirləşirəm. Aha, geldik. Uy, bagajın açıl. Bagajın açılmasına bak. Bak. Bunun ne kış açılır ya bunu?
Neyse dostlar, indi sizə bir dənə server göstərəcəm. Azərbaycan serveri, onu bilirsiniz. Həm də üstünə bunu deməyəcəm. Və Azərbaycan serveri əklənib elə. Bax, niyə erməni serverini eləyirsiniz? İndi mən gedim indi onlarla bir şey eləyim. O, ermənilər sayısı 10-dir. Bu nə dala? Ermənilərin sayısı 10-dir. Bu nə dala? Ermənistan serverini gətiriblər. Boş keç bunu. Braziliyanı gətiriblər. Kambun. Nə çox server gətiribsiniz siz? Gürcistan gətiriblər. Hindu var idi, Hindu. Yox, Hindu yox idi. İraqi, İriş, İtalyan, bu var idi, İtalyan. Burada Vietnam serveri də eləyiblər. Tamam, videomuz bu qədər. Dostlar, hələlik.